Belə bir qəhrəman, belə bir şəxs Hollywood'un əlində olsaydı, Hollywood bir yalan olmasın bir 20-30 dənə film çəkərdi, dünyaya tanıdardı. Bir insanın başına əgər indiki pulla 1 milyon 300 min dolar pul qoyublarsa, gedəyin doğru danışacaq, sonuncu döyüş necə olur? Gedəcəyik, baxacaq onun patlatdığı kazino və onun patlatdığı filmdən məşhur olan həmin o kinoteatr.